Biz davam edirik. Bizimlə sənə baxırsınız. Və hal-hazırda Zahid Sabirabadlının ailəsi, xanımı Leyli xanım studiyamızdadır. Xoş gəlmişsiniz. Allah rəhmət eləsin. Əvvəla bir çox bu günlərimdə sosial şəbəkədə bilmirəm izlədiniz yoxsa yox, bəzi məqamlar da orada səslənmişdi. Səhv eləmirəmsə Tolikin də verilişində, mən səhv eləmirəmsə oradan Cavanşir müəllim də qoşuldu Tolikin verilişinə Tarix Əliyevin Xəzər televiziyasında və orada öz fikirlərini səsləndirdi bu məsələ ilə bağlı. Yəqin ki, bu da sizə hardasa təsir etmişdi, bilmirəm yəni. Bəli, etdi. Avtandil müəllimin belə bir söz söyləməyə. Yəni, Avtandil, əvvəlcə hamını salamlayıram, Allah hamının kömək olsun, kimin nə dərdi varsa Allah hamıya kömək olsun. Yəni, Avtandil müəllimə Zahid özü həmişə sənətkarlara hörmət eləyən olub. Yəni, Avtandil müəllimə heç yaraşdırmadım. Heç yaraşdırmadım. Ki, belə bir şey... Ayıbdır yəni, ayıbdır. Deyildiyinə görə ki, deyilib ki, hüzur yerinə getmək lazımdır. Bəli, deyib ki, orada söz işlədib. Yəni, Zahid bunu... Yəni, pis vərdişləri olan bir insanın mən hüzur yerinə getmirəm də, belə bir şey söylübdür yəni. Yəni, getməmsən, de ki, mən gedə bilməmişəm, ya getmədim, ya... Yəni, o sözün heç yeri yox idi, onu demək. Ümumiyyətlə, bax, Zahidin ölümü... Gözlənilən ölümüydü. Yəni, var ki, adam evdə, məsələn, deyək ki, xəstəliyi olur, gözünün qabağındadır, əridiyini hiss eləyirsən və bugün sabah dünyasını dəyişəcəyini hiss eləyirsən. Yoxsa qəfil bir ölümüydü sizin? Yox, Zahir müəllim, qəfil ölüm oldu. Zahid ürək tutmadan yatdı, ayılmadı. Rəhmətə getdi. Zahid yaxın bir-iki il ərzində sinir xəstəliyinə əziyyət çəkirdi. O da ki, olmalıdır, yəni neçə illərdə toylarda, 25-30 il, 30 ilə yaxında toylara gedib gəlirdi Zahid. Baxın, 30 ilə yaxın idi ki, toylara gedib gəlirdi, dolanışığı var idi. Ailəsini necə dolandırırdı Zahid, ümumiyyətlə, necə baxırdı ailəsinə? Yaxşı, necə lazımdır, elə baxırdı. Bəs o zaman nəyə görə belə bir borcunuz yarandı sizə? Yəni, mənim ondan heç bir narazılığım olmayıb. Ona görə ki, Zahid müəllim... Bayaq da dediyim, sinir xəstəliyindən əziyyət çəkirdi Zahid. Bədişləri olan adamın yasına getməmək ilə bağlı, əlində bir tutarı faktı varmı bu ifadəni işləsin? Ona yoldaşlığımı, dostluğumu, hansısa bir ildə xırdan məsələ olur. Bizim Avtandil müəllimə də çox böyük hörmətimiz var, dəyərli sənətkarımızdır. Həqiqətən, tək xalq artisti yox, həm də böyük sənətkardır, doğrudan da gözəl bir sənətkardır. Gözəl atadır, gözəl qardaşdır, mən qəbul edirəm. Amma sadəcə olaraq pis vərdişlərin ifadəsini işlətmək üçün mənim və sizin bayrağınızı və digər ekspertlərimizin bayrağınızı... Kimin söylüyüb ki, bunu Avtandil müəllim? Avtandil müəllim hansısa jurnalist soruşub, hansısa saytda deyib ki, bəs mən belə adamların hüzuruna getmirəm. Amma ki, biz eşitmişik, yəni Kubinkada o dediyi adamların yəni hüzuruna gedib Avtandil müəllim. Yəni mənim o sənətinə görə hörmətim vardı. Qızım, siz dəqiq bilirsiniz ki, Avtandil müəllim o sözü işlədi. Yox, hal-hazırda, hal-hazırda mövzu. Ən azından jurnalistlər bəlkə səhv məlumat yayırlar. Olar mı? Yəni, Avtandil müəllim... Yox, bilirsiniz necədir? Böyük sənətkardır, onun haqqında biraz danışmamışdan qabaq düşünmək lazımdır. Ən azından, valla. Yəni, bilirsən mi, qızım, dəqiq mi? Ki, Avtandil müəllim o söhbəti, sözü işlədibdir. Bəli, xanım, dəqiq bilirəm. Yəni, Cavanşir müəllim özü zəng vurub, təkrar deyib, eyni sözü deyib. Zahir bəy, çox üzr istəyirəm. Əsasında sosial şəbəkələrdə təsadüfən bizdə gördük. O Sabirabadda yaşanan izdihamı, yəni Zahid qardaşımıza o qədər böyük bir sevgi var ki, xalq sevgisi, sənətkarların sevgisi. İndi kiminsə subyektiv fikri ola bilər, ona da biz çox boş vermək lazımdır məncə. O qədər o xalq sevgisin ki, gördük, izdiham var idi. Bütün Sabirabadın mərkəzi küçələri bağlanmışdı. Biz də sosial şəbəkələrdən gördük. Bəli, bəli. Və sonradan da Zahid qardaşımızın, Allah rəhmət eləsin, bəzi o ifalarını dinlədik. Gerçəkdən də nə qədər istedadlı bir sənət qarmış. Yəni, izdihama baxın, adamı görün, nə qədər insan dəfn eləməyə gedibdir. Bəli, bəli. Görün, nə qədər insan bunun dəfnində iştirak etməyə gedibdir. Baxlanıbmış. Yəni. Hər kəsin ölüsü özünə əzizdir. Əlbəttə, tamamilə. Heç kəsin inisiyyətini oynamaq olmaz. Əski kronomuza birinə buyurur ki, deyir, dövlət bəyin ölüsü də gözəldir. Çünki bizim Zahid qardaşımın sağlığında da və indi də
ailəsi üçün əzizdir. Əlbəttə, əlbəttə. Götürün mikrofonunuz, xəyal nəsə söylüyordunuz siz? İlk öncə hər kəsi salamlayıram. Zahid müəllimi o qədər insan gəlmiş ki, dəfn eləməyə. Hətta onun cənazə namazı Sabirabad rayonu stadionunda qılındı. Stadionda? Baxın. Yəni, çox böyük bir izdiham idi. Baxın. Yəni, bu böyük bir işdir. Yəni ki, bu qədər insan... Çox istedadlı olur. Çox istedadlı olur. Yəni, bir də, Zahid bəy hər gün efirdə olan adam deyil idi. Hər gün kanallara çıxan adam deyil idi. Bu qədər populyarlıq, belə deyək də, məsələn, gündəmdə hər gün efirə gəlsin, gözü yara eləsin deyə belə bir insan deyil idi. Belə bir sənətkar deyil idi. Görün, nə qədər onun sevənləri var, görün, nə qədər onun deyək, sevən ordusu vardı ki, stadionda cənazə namazı qılırlar adama. Dəhşətə baxın sizi. Yaxşı mənada dəhşətə baxın ki, insanlar stadiona yığışırlar və cənazə namazı qılırlar stadionda. Bəzi sənətkarımız dəfn olanda əlli adam gücün gəlir. Zahir müəllim, yəni efir zadı olmadan heç bir, yəni efir olmadan Zahid bu cürə sevilib, bu cürə seviblər Zahidi. Əlbəttə. Yəni biz bu dərəcədə Zahid... də bilirdik, amma bu dərəcədə bilmirdik də. Zahid... Yəni hiss eləmirdiniz ki, bu qədər bir sevgi ola bilər Zahidə. Bilirdik, amma bu qədər bilmirdik ki, bu qədər Zahidi sevənlər. Demək olar ki, Zahidi sevməyən yox imiş da. Əlbəttə, sevirmişdi. Əlbəttə. Balalarına qarşı, ailəsinə qarşı necədir? Buydu mu yaşadığınız yer? Çox yaxşı, bəli. Bəs yaxşı, bu qədər insan sevgisi, bu qədər milyonlar, bu qədər qazanc, bu qədər toylar. Hara xəşlənirdi ki, bax, belə bir vəziyyətdə yaşayırdınız? Zahir müəllim, Zahid özü, yəni, bayaq dedim, xəstəlikdən əziyyət çəkirdi. Onun üçün biz evimiz belə qaldı, ipotekanı ödəyə bilmədik, yarımcı qaldı. Bu hal hazırdı ipotekayla aldığınız bir otaqlı evdir? Bəli, bəli. İndi bizim elə bir, biz 3 illik götürmüşdük evi 2015-ci ilin iyun ayında. Biz elə bir 2 il yarım kirayada qalası olduq. Evi remonta gec verdilər də, ipoteka götürmüyümüz. Keçən il 2018 ilin fevralında köçdük bu şəraitdə ora. Yəni xəstəliyə görə imkan olmadı, kirayada qala bilmədik. İyunda, 2018 iyunda müqavilənin müddəti bitdi. 3 illik götürmüşdük evi ki, Zahid özü getdi. Elə bir dekabr ayına kimi vaxt aldı, müddət aldı. Toylar da vardı dekabra. Fikirləşirdi, verərəm də, düzəldi, verərəm. Gəldi, belə oldu. 13 min? 13 min borcumuz var. İndi də, indi Zahidin 40-ına qədər vaxt veriblər də bizə. Yanvarın 27-sinə qədər? Bəli, bəli. Ödəməzsəniz? Yox, ödəməsək evi satışa çıxardırlar. Biz elə bir 27 minə yaxın pul ödəmişik. Yəni, ondan bu qədər böyük sənətkarın, bu qədər sevilən bir insanın. O şirkətə müraciət eləmək olar ki, bir az vaxtı uzatsınlar. Bu hansı da şirkətdir? Masazırda Qəsir MTK var. Qəsir yaşayış kompleksi. Onların birbaşa özünü ödəyirsiniz, özün, yoxsa bankdan? Özünündür, özəldir. Qəsir MTK-ya buradan biz bəlkə bəli, bir müraciət bəli, edək. Bəli, müraciət bəlkə, edək. Yox, illə qədər yox. 13 min nə ki? Qəsir MTK o boyda evlər tikirlər. Zahir müəllim, bugünkü gün yəni gəlmək istəmirdim. Bilirsiniz niyə? Yəni, mən... Həcinin sualı varsa? Məhərrəmdir də. Şirkətin? Bu şirkətin rəhbəri Məhərrəmdir də. Polad müəllim. Hə, Polad. Orada da onda iki yerə bölünür. Orada Məhərrəm olsaydı... Deməli, Zahir müəllim, yəni mən bugün xəcalət çəkirəm bura gəlməyəmə görə. Bilirəm, bilirəm, bacım, bilirəm. İnsanlar deyəcək, yəni, indi müqavilənin özündə gətirmişəm ki, yəni insanlar dəyib... Yəni, mən bilmək istəyirəm, baxın, biri var bankdan olan müqavilə, biri də var ki, birbaşa şirkətin özü ilə olan müqavilə, daxili kredit, belə deyirlər də. Sizdə... Əgər, yox, biri var bankla olanda, şirkət banka satır, bank götürür pulu verir və müştəri ilə bank qalır ortada. Şirkətin artıq orada heç bir rolu yoxdur, hüquqi rolu yoxdur. Amma hal-hazırda, əgər daxili kreditlə eləmişsinizsə, biz buradan bəlkə bir Qəsr MTK-nın rəhbərliyinə müraciət edək və xahiş edək. Ən azından o məbləğə uyğun güzəşdi bizə qeyd eləsin. Yox, elə onu keçsin. Nə olar ki? Bir zahidimiz var idi və bu zahidimiz artıq, mən istəyərdim uşaq çıxsın, əgər mümkündürsə, hə? Siz uşağı qaldırıb götürə bilərsiniz mi? Xanım burada qalsın, siz uşağı götürəsiniz. Zahir müəllim, yəni bugünkü gündə uşaqlarım üçün mən buradayam, onlar üçün.
Yəni Zahidə xatir, Zahidi sevənlərdən xahiş edirəm. Zahidin sənətinə kimlər ki hörmət qoyur. Yəni bu körpələrə xatir kömək eləsinlər. Mən isə düşünürəm ki, baxın, bir yoldaşını itirmiş, qara bağlamış bir qadının hələ 40-ı çıxmayıbdı. Mən sizin ağrı görün nə vəziyyətdəsiniz ki, bilirsiniz, çox qəribə bir həyatda yaşayırıq. Çox qəribə bir həyatda yaşayırıq. Hələ 40 çıxmayıbdı, amma görün nə qədər vadar olub ki, insan məcbur olub ki, insan məcburdur və milyonların qarşısında iki balası çöldə qalmasın deyə. Bir dənə əlindən nə keçdi, Zav? Qurban sənə, yəni şirkətə müraciət edirsiniz. Əlbəttə ki, siz deyəndən sonra yəqin ki, kömək eləyəcəklər. Mən müraciət eləmək istəyirəm. Onun o qədər sevənləri ki var, o ki stadiona yığılıblar ona hörmət əlaməti olaraq ona istəklərini bildirməyə, ona sonsuz məhəbbətlərini bildirməyə yığılan o insanlara müraciət eləyirəm. Tək ondan kifayətlənməsinlər. Bugün bu ailəyə kömək olsunlar. Onların hərəsi gətirib bir, heç çox demirəm, bir 50-cə manat qoysalar, bu insanların nəinki evlərinin pulu çıxacaq, hələ bir xeyla bunlara kömək olacaq. Mən düşünürəm ki... Düz demirəm, hacı. Doğrudur. Tək orada yəni gəlib göstərməklə... Yardımlaşmadı, bu biraz mübahisəli məsələyə çevrilir. Sadəcə... İnsanlar orada təbii ki, onun xatirəsini, onun o yad eləmək üçün o təşviq olunmuşdular, o könüllü gələn insanlardır, bəli. Təbii ki, belədir. İndi onların içində bəzi insanlar var, onlar həqiqətən ehtiyaclıdır. Onların içində elə insanlar, onların ola bilər maddi durumları da problem içindədir, o da sual altındadır. Amma Zaur bəyin yürütdüyü, birbaşa o MTK-nın rəhbərinə müraciət biz bir ziyalı bəli. Olaraq, bir... Elə bil onun balasına o ehsan eləyib. Elə bil onun bir qalan bir dənə balası var, övladı var. İki balası var. O iki dənə balasına ona yaxşılıq edib. Şirkət ancaq biznesimə, şirkət insanlara işləyir. Mən üzr istəyirəm, bu bina evidir yoxsa? Hə, bina evidir. Bina evidir, qəsr MTK. Buradan bir daha səslənirəm və xahiş edirəm. Qəsr MTK-nın, bəlkə indi o MTK-nın rəhbərinin anası bizə baxır. Bilmirəm, bəlkə xanımı bizə baxır, doğması bizə baxır, bəlkə övladı bizə baxır. Allah başınızdan töksün. Tək ki, belə yüzlərlə belə binalar tikəsiniz. Sizin kimi şirkət rəhbərlərinin, iş adamlarının varlığı dövlətin də ayaqda durmasına xeyirdir. Xalqın üçün də xeyirdir. Yəni, sizin varlığınız çox önəmlidir bizim üçün. Mən ona görə istəyərdim ki, o qəsr MTK-nın rəhbərliyinə buradan birbaşa müraciət edirəm bir daha. Bax, biz proqramımızın sonuna qədər buradayıq. Canlı efirdir. Bircə zəng yetəcək. Ki, zəhv vurub deyəsiniz ki, Zahidin ailəsinə biz bunu keçdik deyə. Mən bunu sizdən eşitmək istəyirəm, çox xahiş edirəm. Allah sizə bunun əvəzini verəcək, inanın. İnanın. Və mən bilirəm, bəlkə Zahur sizə belə ağıl dərsi kimi qəbul eləməyin, qəti. Mən bilirəm ki, bu cür işlərlə məşğul olan insanlar hər cində dostları var, bizim də dostlarımız var. Belə insanlar o qədər mərhəmətli olurlar. Heç bir yerdə görünməyən... Yaxşılıq edən insanlardılar onlar. Gözə görünməz, yaxşılıq edənlər. Yəni, nə mənada gözə görünməz? Yəni, bunu başqa anlama gətirməyin. Sadəcə olaraq, yəni, onlar, biz bilmirik ki, onlar kimə nə eləyiblər, amma eləyirlər. Mən bilirəm ki, siz bəlkə bugünə qədər yüzlərlə insanlara etmişsiniz. Amma Zahid üçün mən sizdən xahiş edirəm. Zahidin balaları üçün mən sizdən xahiş edirəm. Yəni, bu gənc xanımı bu vəziyyətdə qoymayaq. Çox rica edirəm sizdən. Artıq bu qəsri görür neçə dəfə demişəm burada, qəsr MTK. Bunun hamısı pul deyə gedir burada, qəsr MTK. İndi sonra rəhbəri mənə çağıracaq ki, valla, sən oradan ağarırsan, nə iş görürsən sən orada? Zahur müəllim. Yenə də mən o yazılmamış qanunu, Allahdan gələn yazılmamış qanunu yada salıram. Bölüşün ki, Allah sizlə bölüşsün. Doğru. Bu çox vacib bir şeydir. Qoy bölüşsünlər. Allah da onlarla bölüşəcək. Doğrudur. Buyurun. Zahir müəllim, biz yəni ödəniş, evə alanda ödəniş ki, eləmişik, yəni onda da qalıb da, yəni biz üç il ərzində ödəniş eləməmişik də. Yəni bu 5 ayda vaxt veriblər, yəni lazımı qədər bizə yəni onlar vaxt veriblər. 49 min olur. Yəni 3 il ərzində ödəniş eləməmişsiniz. Cavanşir müəllimə də buradan təşəkkürümü bildirirəm. Cavanşir müəllim həmişə bizə, Zahid həmişə axsaqqallıq eləyib, yanında olub.
toyunda da, yəni axsaqqallıq o elədi, həmişə Zahidin yanında olub. Çox sağ olsun, yəni bu işdə də o qabağa düşdü. Allah onu həmişə ürəyinə görə versin. Yəni Zahir müəllim, axsaqqallıq eləyən, bayaqki Avtandır müəllim sözünə gətirirəm ki, yəni Cavanşir müəllim kimi belə hərəkətlər eləmək lazımdır. Yəni durub elə danışmaq düzgün deyil. Bir də ki, Zahir müəllim, Cavanşir müəllim elə bir Yusuf Mustafayevdə, ona təşəkkürünü bildirirəm, Allah anasına rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Yəni, onlar qabağa durdu ki, kart açdırıblar bizim adımıza Kapital Bankda, Xırdalanda. Kapital Banka ayın elə bir dekabrın 28-i, bilmirəm, 29-u. Yəni, o karta ancaq Kapital Bank vasitəsilə də 2000-nə gücü satır Zahidi sevənlərdən çox-çox xahiş edirəm. Yəni, mən özüm üçün istəmirəm bugünkü günü, uşaqlarım üçün. Yəni, mən dünən zəng vurdum qaynatamdan, qaynımdan icazə aldım bura gəlməyə çünki. Yəni, uşaqlarım üçün gedirəm də mən ora. Uşaqlarım üçün mən bunu burada. Baxın. Yəni, inanın ki, Zahir müəllim, mən üçün çox çətindir. Mən Zahidin itkisini mən, yəni uşaqlarıma görə bugünkü mən durub bura gəlmişəm, xəcalət çəkirəm. Sənətini çiynində daşıyıb aparırdı ki, bir insan sənəti ilə bərabər getdi də torpağa. Düzdür, onun yaratdıqları, yazdıqları var bu həyatda, qalıb və qalacaq. Söhbət bundan getmir. Amma nə qəribədir, hamı bayaqlarım çox gözəl söylədiniz Fərvanə xanım ki, bəs getdi çiynlərdə getdi, heç olmasa onlar dəstək olsaydı, onlardan bir dəstək olsaydı deyə. Amma mən gördüm sosial şəbəkələrdə nə qədər məşhurlar, nə qədər sənət adamları Zahidi paylaşmışdılar yanğıyla, ürək ağrısıyla və onlara çatdırmaq istəyirəm ki, təkcə onlara yox, elə onları da onun içinə qatıram. Bəzən elə bilirlər ki, sənət adamları, səhnədə olan insanların hər şeyi qaydasında və yağ bal kimidir. Amma onlar bəzən sənətə o qədər alid olurlar ki, öz şəxsi həyatları qalır tam kənarda. Bəzən elə bir vəziyyətdə olur ki, baxın, o boyda böyük sənətin sahibinin bugünkü durumuna baxın. Zahir müəllim, Zahid heç vaxt pul qədri bilən olmayıb. Yəni, üzr istəyirəm, həyat yoldaşım deyə demirəm. Zahid çox sadə adam, çox ürəyi açıq adam olub. Yəni, bu insan hamını fikirləşib, hamıya kömək olub. Yəni, kimi ələ çatır, kömək eləyib. Dəstək olub hamıya? Yəni, tam başa sala bilmirəm. Yəni, kimin nəyə ehtiyacı olubsa, yəni onu görübsə, onu eləyib. Özü pulsuz qalıb, amma yəni bunu onu tanıyanlar... Qınıyırdınız mı bunu ona görə ki, bax Zahid, balalarım var, niyə dağıdırsan, bəs bizim axı ailəmiz var, evimiz, eşiyimiz var? Yox, çünki görürdüm ki, yəni ehtiyacı var, eləyib. Biz Qəsr MTK ilə əlaqə saxladıq, sədri ilə, Arif müəllimlə əlaqə saxladı uşaqlarımız və söyləyiblər ki, maya dəyərini keçmir belə, yəni bu məbləğ maya dəyərini belə ödəmir, ona görə də biz bunu keçə bilmirik, söyləyib. Zahir müəllim, Zahidi görün nə qədər adamlar, insanlar sevir. Yəni, hərə çox yox, yəni kimin nəyə gücü satır? Sadəcə olaraq ödəmə vaxtını uzada bilərik deyiblər, yəni ki, bunu söyləyiblər. Bax, mənim dediyim bu. Zahid üçün o günü orada olanlar belə gözləmirdi sən? Dayaq dursunlar. Həci məyis oldu, aman. Tamam, mən başqa bir dünyaya düşdü sanki həci. Uşaqlarına kömək edəsin. Mən bütün sənət yoldaşlarımızı da evsiz qalmaq. Bura səsləmək istəyirəm.
cəmləmək istəyirəm. Sabah kim bura gəlmək istəyirsə buyursun gəlsin. Bax bizim sənət adamlarından, dostlarımızdan, Zahidin dostlarından, ona dəstək olmaq istəyən insanlardan çox xahiş edirəm hamınızdan. Bax bu qapı hamınızın üzünə açıqdır. Mən burada məcburiyyət yoxdur. Hər kəs bir loğma çörək pulunu qazanır ki, balasını dolandırsın. Kimsə ürəyində Zahid sevgisi varsa, zərrə qədər də Zahid istəyi varsa, bu qapıdan dəvət eləyirəm. Hələ mən birinci sənət adamlarına müraciət eləmək istəyirəm buradan. Buyursunlar, gəlsinlər. Mən Zahidin xanımına Leyli xanım oldunuz. Leyla xanım. Leyla xanım, Zahidin hüzür yeri oldu. Hüzürü oldu. Bəli. Hüzür mərasiminə çox insanlar gəlmişdi. Bəli. Nə qədər insan gəlmişdi təxminən? Çox. Çox adam gəlmişdi, doğrudur. Onlar yəqin ki, pul da yazdırdılar o hüzür yerinə. Orada, yəni, pul yığmaq deyə bir şey yox idi, Zahar müəllim. Pul yığılmırdı, yəni. Sizə halaldı. Pul yığılmırdı. Yox, qızım. Sən cəsarətli qızsan. Həm də mərd qızsan. Çox sağ ol. Mən getmirəm o söhbətin üstünə. Əslində, getmək istəyərdim. Zahir müəllim, mən bir tək onu bilirəm ki, yəni 7 gün halal xoş olsun, yəni olmalıydı da 7 gün. 7 gün hüzür verildi, yəni xərc də çox çıxdı da, qaynımdan, balcımdan çox xərclər çıxdı. Yəni bir 10 minə yaxın pullar çıxdı, ona görə də bizə kömək eləyə bilmədi də onlar. Aldın gözündə bir sınavaq ucaldı. Dedi, mən bura gəlməmişdən öncə qaynatamam və qaynımdan izin aldım. Çox sağ olun. Çox böyük, rəqat məsələsi. Onların adı ilə bağlıdır. Hay Allah. Neysə. Mən çox istəyərdim bu məsələnin üstünə gedəm, amma getmirəm. Getmirəm. Sizə görə, balalarınıza görə getmirəm. Yəni, ən azı... Neysə. Hər halda siz də yaxşı bilirsiniz. Mən nəyi demək istəyirəm? Zahir müəllim, başa düşmürəm heç nə. Olsun, məni bu saat ən çox narahat eləyən və ən xoşuma gəlməyən məqam o MTK-nın, artıq adını çəkməyəcəm, o MTK-nın belə bir qərar verməsi oldu. Bayaqdan beynimdə fırlanır o. Ki, yəni, bu qədər məbləğ, böyük bir məbləğ də deyildi. Yəni, milyon deyil idi, sizdən milyard istənilmirdi, sizdən 3-4 şəriksiniz. Nə olardı ki, toplaşardınız, deyərdiniz ki, qardaş, hərəmizin büdcəsindən bir 4000, 3000 qoyuruq ortaya, 3 şərik deyilik, üçümüzün də şərik payından 4000 qoyuruq ortaya və bu məsələni həll edirik. Biz özümüz, məsəl üçün, mən dünəndən bura... Burdan böyük bir məktəb götürmüşəm, dərs götürmüşəm. İnanın ki, vicdan hissim bu dəqiqə bütün hisslərimdən üstündür bu dəqiqə mənim. Çünki bu qədər insanları görürəm, kişilərin ağlamayı görürəm həqiqətən də. Mən həmişə görmüşəm ki, bu yaşıma kimi ki, qadın ağlayır, görməmişəm kişinin ağladığını. Burada belə halları görüb biz hisslərə qapılırıq. Biz fikirləşirik ki, hər insan bizim etmək istədiyimizi, bizim şəraitimiz olsaydı, imkanımız olsaydı, biz onu edərdi. Bəli. Və buradakı hər kəs də həmin vaxt fikirləşir ki, hə, o insanlar da edə bilər. Məsəl üçün, xanım deyir ki, Zahid bəy belə köməkliklər eləyibdir. Kimsə ondan istəyəndə əlində olanı verib, Zahid bəyin ona görə imkanı o vəziyyətdədir. Bəli. Və o insanlar, yəqin ki, bu vəziyyətdə olmaqları da hər halda kiməsə verməyiblər, paylaşmayıblar, ona görə də o insanların imkanı... Bilmirəm, indi hər halda mən tamam başqa şey gözlürdüm açığı. Bəli. Mən həmin MTK-dan belə bir cavab gözlürdüm ki, bəli. Problem deyil, heç bir problem yoxdur. Biz bu güzəşdə ən azı 50%-ını keçirik. Ən azı, yəni ki, tam olmasa da ən azı 50%-ını keçirik. Yəni, o nə məbləğ ki, burada adını sallanır, söylənilir sizin haqqınızda. Bu sizin imicinizdir, sizin adınızdır. Bunun hələ bir marketing tərəfini götürsək, deyil mi? Azərbaycanın bir nömrəli aparıcılarından biri Zahar bəyin ifadəsidir bu. Yəni, estağfurullah, burada təkəbbür kimi yazılmasın. Yox, təkəbbür kimi olmasın ki, mən dedim deyə. Yox, sadəcə olaraq, bu eyni zamanda bir marketing məsələsi var ki, adam düşünməlidir bunu. Ki
bizim bir marketingimiz olmalıdır kafamızdaki. Adam mənim adım hallanır, çəkilir, bəlkə sabah gələr burada bir çəkiliş eləyər. Edərdim də. İnanın ki, bundan sonra hətta edirik desəniz belə mən qəbul etmərəm. İnanın, bax, verilişin sonuna qədər, hətta sabah belə zəng edib desəniz ki, biz o pulu toplayacağıq. Burada Azərbaycanın dəyərli sənət adamları var, dəyərli oğulları, qızları var. Hansı ki, Zahid onların sənətində böyük rolu olubdu. Və o insanlar mən əminəm ki, sabahdan bura axın edəcəklər. Hələ adi vətəndaşları mən bir kənara qoyuram, heç onları demirəm, onları qatmıram bura. Zahid sevərləri qatmıram bura. Zahid sənətinə dəyər verən sənətkarlar var. Mən əminəm ki, sabahdan onlar bura axın edəcəklər. Mən buna əminəm. Artıq sizdən hətta bunu etsəniz belə qəbul etmirik.